dünyadan separatçılara antiseparatizm şilləsi. İndi Xankəndindəki separatçıların keçirdiyi saxta prezident seçkisinin nəticələri haqda yaranan vəziyyəti belə də dəyərləndirmək olar. Türkiyə Türk Dövlətləri Təşkilatı, Türk Dövlətləri Parlament Assambleyası, İslam Əməkdaşlıq Təşkilatı, Avropa İttifaqının Xarici Əlaqələr və Təhlükəsizlik Siyasəti üzrə xidməti, Ukrayna, Moldova, Gürcüstan, Avropa Şurası, Pakistan, Böyük Britaniya, Özbəkistan, Macaristan, Rumıniya, Amerika Birləşmiş Ştatları. Bu qədər mötəbər təşkilatın ardından İran da bəyan etdi ki, Azərbaycanın ərazi bütövlüyünü tanıyır. İndi Xankəndindəki separatçıları dəstəklədiyi üçün Ermənistan siyasi çevrələrdə siyasi təklənmiş vəziyyətə düşdü. Əslində Azərbaycan tək Qarabağ erməniləri üçün deyil. Separatçılarla iş birliyindən uzaqlaşacaqları təqdirdə Ermənistan üçün də yaxşı gələcək vəd edən təkliflər səsləndirdi. Məsələn, bütün kommunikasiyalar açılacaq. Xankəndinə humanitar yük daşımaları icra olunacaq. Öncə separatçıların dırnaqarası blokada və soyqırım şüarları, daha sonra saxta seçkilər Ermənistanı post-müharibə dövründə düşə biləcəyi ən ağır labirintə saldı. Odur ki, indi separatçılar yeni müharibə təbliğatı ilə prosesi hərbi müstəviyə daşımağa çalışır. Ermənistan isə Azərbaycan qarşısında çıxılmaz durumda qalıb. Bu fikirləri Azərbaycan televiziyasının ASTV xəbər proqramına eksklüziv müsahibəsində İsrailli ekspert Avigdor Eski deyir. O hesab edir ki, artıq gələcək barədə ilk danışıqların başlaması da labüddür. Qafqazdakı mövcud olan vəziyyətə nəzər salanda Ermənistanın Azərbaycanın Qarabağdakı suverenliyinə qarşı artıq heç bir iddiası yoxdur. Hazırda Qarabağın erməni əhalisinin gələcəyi haqqında danışıqlar davam edir. Düzdür. Hazırda siyasi ritorikada müəyyən gərginlik müşahidə edirik. Amma mən inanıram ki, sonda danışıqlar olacaq, razılaşmalar olacaq və bütün region inkişaf edəcək. Dünyadakı havadarlarının əlində alətə çevrilən Ermənistan yaxın gələcək proseslər üçün bu şəkildə gərəkli olmayacaq. Əslində dünyaya separatizm və onunla əməkdaşlıq edən kimsə gərək deyil. Gələcək daha aydın, intellektual və ədalətli olmalıdır. Bu, bəşəriyyətin gələcəyi var olması üçün mühüm amilin son dərəcə aydın formada ifadə olunmasıdır. Ermənistan isə bu gedişatdan xeyli geri qalır. Jalə Mütəllimova, David Nuraşvili, Orxan Qayıbov, Nigar Etibar, ASTV Xəbər.